Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin yanında ölkənin enerji sistemində vəziyyətlə əlaqədar müşavirə. 4 iyul 2018-ci il. Mingəçevir elektrik stansiyasında baş vermiş qəza nəticəsində ölkəmizin enerji təchizatında ciddi problemlər yaranmışdır. Görülmüş operativ tədbirlər nəticəsində bir neçə saatdan sonra enerjinin verilməsi bərpa edilmişdir. Səhər mənim sərəncamımla məsələni araşdırmaq üçün dövlət komissiyası yaradılmışdır və komissiya öz işinə başlamışdır. Komissiya qarşısında bir neçə vəzifə qoyulmuşdur. Onların arasında əsas vəzifə məsələni araşdırmaq və qəzanın səbəblərini aşkar etməkdir. Eyni zamanda komissiya günahkarları müəyyən etməli və onlara qarşı görüləcək tədbirlər haqqında təkliflər verməlidir və gələcəkdə belə qəzaların təkrarlanmaması üçün tədbirlər planı hazırlamalıdır. Dünən axşam saatlarında yenidən enerjinin verilməsi kəsildi. Yenə də görülmüş tədbirlər nəticəsində qısa müddət ərzində enerjinin verilməsi bərpa edildi. Qeyd etməliyəm ki, mən bütün dövlət orqanlarına ciddi tapşırıq vermişdim ki, bütün dövlət orqanlarının nümayəndələri bu vəziyyətdə vətəndaşlara köməkliyi göstərsinlər, hərə öz yerində ki, bu vəziyyətdən biz şərəflə çıxa bilək. Deyə bilərəm ki, bütün dövlət orqanları bu vəzifənin icrasında böyük peşəkarlıq göstərmişlər və onların çox uğurlu fəaliyyəti nəticəsində bu qəza demək olar ki, aradan qaldırıldı. Və baxmayaraq ki, vətəndaşlara böyük əziyyət verildi, heç bir ağır hadisə baş verməmişdir. Fövqəladə Hallar Nazirliyi təhliyə işlərini tezliklə və düzgün şəkildə aparmışdır. Vətəndaşlar metrodan təhliyə edildi, liftlərdə qalmış vətəndaşlar təhliyə edildi. Xilas edicilər çox uğurla fəaliyyət göstərdilər. Daxili işlər orqanları çox operativ şəkildə fəaliyyətə keçmişlər. İlk növbədə asayişin qorunub saxlanması məsələləri gündəlikdə idi. Eyni zamanda işıqforların sıradan çıxması nəticəsində böyük təhlükə var idi ki, şəhər nəqliyyatı idarə olunmaz vəziyyətə düşə bilər və polis əməkdaşları yol kəsişmələrində uğurlu fəaliyyət göstərərək yol hərəkatını tənzimləyə bilmişlər. Onu da qeyd etməliyəm ki, Azərbaycan vətəndaşları böyük məsuliyyət göstərmişlər. Bu məsələ ilə bağlı böyük vətəndaş həmrəyliyi göstərmişlər və Azərbaycan cəmiyyəti bütövlükdə bu çətin sınaqdan şərəflə çıxa bilmişdir. Fürsətdən istifadə edərək bütün Azərbaycan vətəndaşlarına göstərdikləri dəstəyə görə, anlayışa görə və vətəndaş həmrəyliyinə görə təşəkkürümü bildirmək istəyirəm. Bilirəm ki, vətəndaşlar bir-birlərinə köməklik göstərmişlər və bu bir də onu göstərir ki, Azərbaycan cəmiyyəti çox yetkin cəmiyyətdir və Azərbaycanda sözün əsl mənasında vətəndaş həmrəyliyi mövcuddur. Nəqliyyat məsələləri tənzimləndi. Bakı Nəqliyyat Agentliyi dərhal operativ tədbirlər gördü. Xətlərə yeni avtobuslar çıxarıldı. Sərnişinlərə böyük diqqət, qayğı göstərilmişdir. Bir sözlə, bütün dövlət qurumları bu ağır vəziyyətdə çox çevik fəaliyyət göstərərək hesab edirəm ki, böyük peşəkarlıq göstərmişlər.
və az itkilərlə biz bu vəziyyətdən çıxa bilmişik. Ancaq iki dəfə baş vermiş qəza çox ciddi araşdırılmalıdır. Çünki son illər ərzində Azərbaycanın enerji sektoruna çox böyük investisiyalar qoyulub. Son 15 il ərzində Azərbaycanda onlarla yeni elektrik stansiyaları istifadə verilmişdir. Və son 15 il ərzində 2500 megavat gücündə yeni elektrik stansiyaları tikilmişdir. Və bizim enerji potensialımız hal-hazırda 6400 megavata bərabərdir. Onun 2500 megavatı, qeyd etdiyim kimi, son 15 il ərzində yaradılıb. Və ölkəmizin bütün bölgələrində yeni elektrik stansiyaları yaradılmışdır. Bakı şəhərində, Sumqayıt şəhərində, Şirvan şəhərində, Astarada, Xaçmazda, Şəkidə, Qubada, eyni zamanda su elektrik stansiyaları bölgələrdə yaradılmışdır. Yəni, bu stansiyaların coğrafiyası onu göstərir ki, biz çalışırdık ki, ölkəmizin bütün bölgələrində yeni stansiyalar tikilsin ki, enerji sisteminin dayanıqlığı təmin edilsin. Ancaq bir qəza nəticəsində demək olar ki, bütün enerji sistemi sıradan çıxdı. Bu məsələ çox ciddi suallar yaradır. Bu məsələ çox ciddi araşdırılmalıdır. Bu qəza nəticəsində insanlara böyük əziyyət verildi. Bu isti havada iqtisadiyyata böyük ziyan vuruldu. Düzdür, həm birinci, həm ikinci dəfə operativ tədbirlər nəticəsində bir neçə saat ərzində enerjinin verilməsi bərpa edildi. Ancaq bu qəzalar baş verməməli idi. Və əgər baş versəydi, belə fəsadlara gətirib çıxarmamalı idi. İndi qəzalar olur həm bu sahədə, başqa sahələrdə, dünyanın hər bir ölkəsində heç kim qəzadan sığortalı deyil. Ancaq qəza lokal xarakter daşımalıdır. Bir stansiyada baş vermiş qəza bütün enerji sistemimizə çox böyük zərbə vurdu. Ona görə bir də demək istəyirəm ki, çox ciddi araşdırmalar aparılmalıdır. Günahkarlar məsuliyyətə cəlb edilməlidir və bir də qeyd etmək istəyirəm ki, elə bir tədbirlər planı hazırlanmalıdır ki, gələcəkdə biz bu qəzalardan və qəzaların törədə biləcəyi fəsadlardan özümüzü qoruya bilək. Dövlət Komissiyasının sədri Yaqub Eyyubovdur və indi sözü ona verirəm. Möhtərəm cənab prezident, məruzə edirəm ki, Mingəçevir şəhərində yerləşən Azenerji məxsus Azərbaycan İstilik Elektrik Stansiyası MMC-nin yarım stansiyasında birində baş vermiş qəza ilə bağlı sizin tapşırığınıza uyğun Azenerji Səhmdar Cəmiyyəti Prezidenti Etibar Prezidentov ilə 2018-ci il iyulun 3-də səhər saat 8-də Mingəçevir şəhərinə gələrək hadisə yerində birlikdə baxış keçirdik. Baxış zamanı müəyyən olundu ki, 2018-ci il iyulun 3-də saat 10-17 radələrində Azərbaycan İstilik Elektrik Stansiyasının 330 kV-luq yarım stansiyasında cəryan transformatorunda qəza nəticəsində orada olan təxminən 1000 kilograma qədər yağ ətrafa səpələnmiş, yaxınlıqda keçən elektrotexniki avadanlıqların eləcə də kabellərin əsasən də informasiya və avtomatika kabellərinin üzərinə dağılaraq yanğına səbəb olmuşdur. Qeyd olunmalıdır ki, həmin kabellərin uzun illərdir istismar edilməsi yağının intensivliyini bir qədər də artırmışdır. Eyni zamanda qeyd edilməlidir ki, qəza baş verən vaxtda bu yarım stansiyaya xidmət edən stansiyanın 6-cı blokunun işlənməsi dayanmış, yanğın baş vermişdir. Hər iki yanğın söndürülmüşdür. Bütün bunların nəticəsində işlək vəziyyətdə olan enerji blokları və hava xətlərində qəza açılışları olmuş, stansiyada gərginlik tam itmiş və Respublika Elektrik Enerjisinin əsas ötürücülərindən olan
birinci Abşeron elektrik hava xətti ilə elektrik cəryanı verilişi tam dayanmış, stansiyanın avtomatika və idarət etmə sistemi pozulmuşdur. Bununla əlaqədar Bakı və Gəncə şəhərləri də daxil olmaqla Respublikanın rayonlarında elektrik enerjisi təminatına fasilə verilmişdir. Cənab Prezident, yaranmış vəziyyət ilkin təhlil edildikdən sonra dünən 3 il tarixində sizin tapşırığınızla baş vermiş qazı ilə bağlı sizin sərəncamınızla yaradılmış dövlət komissiyanın ilk iclası keçirilmişdir. İclasda baş vermiş qəzanın səbəbləri, onun aradan qaldırması tədbirləri müzakirə olunmuş və bununla əlaqədar müvafiq vəzifələr müəyyən edilmişdir. İclasın sonunda saat 19 radələrində yenidən enerji sistemdə açılmalara bağlı məlumat daxil edilmişdir. Yaranmış vəziyyətlə bağlı Azərbaycanın baş dispeçer məntəqəsində getmiş və enerji sisteminin yenidən dayanması səbəbləri araşdırmağa çalışmışdıq. Dispeçerlər burada problemin aradan qaldırması ilə məşğul olmuş və elektrik enerjisinin verilişi bərpa olunduqdan sonra sizin tapşırığınızla ilk növbədə xüsusi həyat əhəmiyyətli obyektlərə, xəstəxanalara, metro, hava limanı, neft şirkətinə, Gəncə Detal Alümin şirkətinə və digər bu kimi obyektlərə elektrik enerji verilməsi təmin edilmişdir. 4 iyul saat 4 radələrində isə ölkə üzrə tələbata uyğun gücün əldə edilməsinə nail olunmuşdur. Elektrik enerjisinin verilməsində Rusiya və Gürcüstandan da əlavə elektrik enerji alınmışdır. Qazanın səbəblərini daha dəqiq müəyyən etmək üçün ölkənin bu sahədə aparıcı mütəxəssislərindən, o cümlədən Energetika, Fövqəladə Hallar Nazirliyi, Milli Elmlər Akademiyası, Sənaye İnstitut mütəxəssislərindən ibarət ekspert komissiyası yaradılmışdır. Komissiya rəhbərlik Milli Elmlər Akademiyası Fizika İnstitutunun direktoru Nazim Məmmədova tapşırılmışdır. Komissiya isə başlamış və bir həftə ərzində onların araşdırmalarının nəticələri isə araşdırma qutarandan sonra sizə məruz ediləcəkdir. Cənab Prezident, icazənizlə Azərbaycanın elektrik təchizat sistemində baş vermiş fasilə ilə əlaqədar bir sıra dövlət məsələlərində yaranmış vəziyyəti bağlı aşağıdakıları məruz etmək istərdim. Neft şirkəti üzrə, hadisə ilə əlaqədar neft emalı zavodunda bütün qurğular dayanmışdır. Hazırda katalitik krekin qurğusundan başqa digər emal qurğuları iş rejimlərlə çıxarılır. Katalitik krekin qurğusunun regenerator blokunda yaranmış problem isə qurğunun soyudulması və daxilinin yoxlanılmasından sonra dəqiq müəyyənləşdiriləcəkdir. İlkin ehtimala tələb olunacaq təmir bərpa işlərinə təxmini 8-10 gün çəkəcəkdir. Katalitik krekin qurğusunun təmiri dövründə ölkənin avtomobil benzinlə olan tələbatı zavodda mövcud olan 80 min tona qədər qalıq ehtiyat hesabına təmin ediləcəyi üçün təchizatla qədər hər hansı bir problem gözlənilmir. Neft-qaz çıxarma idarələrində və birgə məsələlərdə hadisə ilə əlaqədar təxmini 4,2 min ton neft, 1 milyon mində 135 min kub qaz az hasil edilmişdir. Neft şirkətinin bütün məsələlərində istehsalat sahələrinin normal iş rejiminə çıxarılması prosesi həyata keçirilir. Azərsu üzrə İçməli su mənbələri, su emal qurğuları, su və kanalizasiya şəbəkə sistemlərində qəza vəziyyətindən dayanmalar olmuşdur. Əsas qurğuların mühafizəsi tədbirləri həyata keçirilmiş, təhlükəsizlik təmin edilmiş, sıradan çıxmasının və su basma hallarının qarşısı alınmışdır. Elektrik kəsilməsindən dərhal sonra su təchizatı və kanalizasiya qurğuları və şəbəkə sistemlərinin işçi vəziyyəti yoxlanılmış, sıradan çıxmış hissələrin bərpası, magistral və şəbəkə xətlərin qəzalı hissələrinin təmiri üçün təxirə salınmış tədbirlər görülmüşdür. Ambarlardakı mövcud su ehtiyatlarından səmərəli istifadə olunması, həyat əhəmiyyətli obyektlərin dayanıqlı su təchizatının aparılması, eləcə də əhalinin minimum su təchizatının təmin edilməsi üçün bu məqsədlə 100-dən artıq su daşıyan maşınlar cəlb edilmişdir. Hazırda regionların su təchizatı tam təmin edilmiş. Bakı şəhərinin tələbatına uyğun olaraq şəbəkə sistemlərinin fasiləsiz su ilə təchizatı səviyyəsi 92-93%-dir. Ambarlardakı su ehtiyatlarının həcmi isə 45-50%-dir. Şəbəkə sistemlərinin hidravlik rejimlərinin pozulması nəticəsində baş vermiş qəzaların aradan qaldırması və tələbata uyğun su təchizatının su ehtiyatının təminatı 5 iyul tarixinə qədər tam təmin ediləcəkdir.
metropoliten üzrə. Dünən onlar özləri danışacaqlar bu barədə, siz məsələ ilə bağlı başdır. Mən onlara söz verəcəm, özləri danışacaq. Başdır cənab prezident. Onda çıxışımın sonunda demək istərdim ki, hazırda Azərişıq Asiçenin verdiyi məlumata əsasən hal-hazırda respublikada üzrə tələbat 3150 meqavatdır. Paylayıcı şəbəkələrdən güc isə 2900 meqavatdır. Təxmini 250 meqavat çatmır. Bununla da Bakı şəhərində 100% enerji təmin edilir. Bakı ətrafı və Xırdalan və rayonlara isə 85%. Yaxşı, əyləşin. Azenerji, mərzə eləyək. Möhtərəm cənab prezident, ilk növbədə Azərbaycan enerji sistemində yaranmış qəza vəziyyəti ilə əlaqədar olaraq çox dərin narahatlığımızı bildirməklə yanaşı sizdən və eyni zamanda Respublikamızın enerji tələbatçılarından üzr istəyirəm. Eyni zamanda enerji sistemdə baş vermiş qəza ilə bağlı vəziyyəti təcili olaraq nəzarətə götürdüyünüzə görə sizə dərin minnətdarlığımızı bildiririk. Son 15 ildə energetika sektorunda sizin rəhbərliyinizlə dövrüm tələb... Bilirik, son 15 il ərzində nələr görülüb. Sən deyilən qəzanın səbəbləri nədir və nə üçün ölkəni qaranlıq bürümüşdür? Səbəblər nə? 03.07.2018 tarixdə və ondan əvvəlki vəziyyətlə bağlı məlumatı təqdim eləmək istərdim. İyun ayının gündəlik elektrik istehsalını götürdükdə ayın əvvəlində biz görürük ki, 50 milyon, 55 milyon arasında gündəlik istehlaka enerji verilmişdir. Son bir həftə ərzində isə bu rəqəm 70-75 milyona qalxmışdır. Təxminən 40% birdən-birə... Bu qəzanın səbəbi ola bilməz. Qəzanın... Bəziləri bunu isti hava ilə bağlayırlar. İndi bizdən də daha isti ölkələr var. Burada belə qəzalar baş vermir. Və baş verəndə ölkələrin enerji sistemi çökmür. Yenə də deyirəm, qəza baş verə bilər. O qəzanın da fəsadlarının aradan qaldırılması işləri də aparılmalıdır və aparılır. Ancaq bir qəzaya görə bütün ölkənin enerji sisteminin çökməsi bu böyük səhvdir, yumuşaq desək. Bizim indi kifayət qədər enerji gücümüz var. İndi mən giriş sözümdə bunu qeyd elədim. Təkcə 15 il ərzində 2500 meqavat gücündə elektrik stansiyaları yaradılmışdır. Biz indi xarici ölkələrə elektrik enerjisini ixrac edirik. Ona görə isti havalarla bağlı istehlakın artması qəzanın səbəbi ola bilməz. Qəzanın səbəblərini komissiya araşdıracaq. Qeyd etdim ki, bu məqsədlə komissiya yaradılıb və siz sadəcə olaraq utanmalısınız. Xalq qarşısında, ölkə qarşısında insanlara bu qədər əziyyət vermişsiniz bu isti havada. Metroda qalanlar, qocalar, uşaqlar, qadınlar, xəstələr, liftlərdə qalanlar. İqtisadiyyata nə qədər böyük ziyan vurmuşsunuz. Təkcə neft şirkətinin indi burada deyilən ziyanını hesablasaq, nə qədər böyük iqtisadi ziyan dəyib ölkəyə. Mən bu qədər bu sahəyə investisiya ayırmışam. Dövlət investisiya proqramında hər il bu məqsədlə böyük vəsait ayrılır. İndi yeni elektrik stansiyaları tikilir. İndi Şimal 2 elektrik stansiyası tikilir. 30 stansiya tikilmişdir son 15 il ərzində. Elə bir sistem qurulmalı idi ki, bir qəzaya görə ölkənin enerji sistemi çökməsin. Nə üçün Bakıda, Sumqayıtda, qeyd etdiyim kimi bölgələrdə istifadə verilmiş elektrik stansiyaları o qəza baş verəndən sonra fəaliyyətini dayandırdı? Bunun səbəbləri var. Haqqında siz danışmalısınız. Bunun izahatını siz verməlisiniz. Yoxsa mənə indi verilən məlumat ki, havalar isti keçir, istehlak artır. Bu məni qane edə bilməz. Qətiyyən.
Əyləşin. Bir də deyirəm, Yaqub Eyyubov, məsələni çox ciddi araşdırmaq lazımdır. Bütün komissiya üzvləri fəal işləməlidirlər. Qısa müddət ərzində həm birinci qəzanın səbəbləri, xüsusilə ikinci qəzanın səbəbləri haqqında mənə mərzə edilməlidir. Əyləşin. Fövqəladə Hallar Naziri, mərzə edin. Bildiyiniz kimi 3 iyun 18-ci ildə 00:20 qədər onları biz bilirik də, keçin siz mövzuya. Hansı işlər görülüb, hansı işlər görmüsünüz? Deməli, ilk hadisə zamanı mən sırğa gün ora özüm də getdim, şəxsən müşahidə elədiyim o idi ki, o cərəyan açarı olduğu hissədə, onun içərisində olan yağ dağılıb və qabağında olan kanallarda kabelləri yandırmışdır. Demək, biz əvvəllər də Azər Enerjiyə öz göstərdiyimiz, göndərdiyimiz məktublarda qeyd eləmişdik ki, bu kanalların üstü möhkəm və açıq olmamalıdır heç bir şərtlə ki, o yağlar əgər hər hansı bir qəza törənərsə, ora tökülməsin. Onlar təəssüf olsun ki, bütün 63 açar, təxminən 63 açarın qabaqları hamısı möhkəmləndirilməmiş və eyni yerdə də həmən məsələ var idi. Orada apardığımız ilkin deməli, komissiyanın üzvlərinə aid deməli, həm baş prokurorluğun, həm Daxili İşlər Nazirliyinin yerli milli təhlükəsizlik orqanlarının əməkdaşlarından bir yerdə müşahidə elədiyimiz budur ki, və doğrudan da bizim əvvəllər göndərdiyimiz iratların heç birinə rəayət olunmamışdır. Ərazi quru otlarla biçilməmişdir. Soyutma qurularının heç biri demək olar ki, işləmir. Əgər orada soyutma kanalı düzdür, indi o başqa bir problem kimi deyirlər ki, bu çoxdanın problemidir. Soyutma Mingəçevir dənizinin dibindən 12 dərəcə alınmağı halında həmin qəza günü suyun dərəcəsi 28 dərəcə olmuşdu və dünənlərdə 26 dərəcə. Yəni bu soyutma işlərinə maneçilik törədilər. Və deməli, cənab prezident, orada bayaq siz çox düzgün qeyd elədiniz. Bu sistem olaraq biz orada nə müşahidə elədik ki, hər hansı bir yarım stansiyada bir qəza olduğu halda nəinki o biri sistemlər çökməməlidir. Heç o stansiyanın digər bloklarında da bir başqa bir şey olmamalıdır. Və elektrik xətlərində hər hansı bir qəzanın müvafiq qurumlar hansı ki bundan məşğuldur, aralarında olan rabitənin olmamasına, yəni operativliyi təmin olmaması da biz orada energetiklərlə söhbət edirik və soruşanda ki, bu niyə ikinci dəfə 7-ci blok çökdü? Biz oradaydıq, şəxsən müşavirə keçirdik və birdən-birə keçdi və heç kim bizə məlumat verə bilmədi ki, vermədi ki, bu niyə birdən-birə? İşləyən qurğu birdən-birə yatdı. Yəni biz digər qurğunlarla birgə hərə öz kanalından istifadə elədi ki, hansı tərəfdən olub. Biri dedi ki, Şirvan stansiyasında yükləmə çox olubdu, ona görə burada açılıbdı. Biri dedi ki, başqa bir Abşeron xəttində gərginlik çox alıbdı, ona görə gedibdi. Yəni bu məsələlər də biz dünənləri Baş prokurorun deməli bu qədər deməli yazdığımız illər boyu yazdığımız məsələləri təqdim elədi eyni zamanda Daxili İşlər Nazirliyinə və cənab prezident mən orada müşahidə elədiyim məsələlərdə ən əsas gördüyüm odur ki birincisi bu stansiya fiziki və mənəvi köhnə bir stansiyadır və onun təkrar yəni vəsait ayırıb indi onu təmir eləmək deyil. Əgər imkandırsa, tapşırığınıza əsasən, yəni bizim gördüyümüz odur ki, beynəlxalq bir təcrübəsi olan bu sahədə qurum onu ilk başdan audit eləməlidir. Nə, hansı vəziyyətdədir? Və ondan sonra digər şirkətlər onun necə qurulmasını və ümumiyyətlə, ölkə üzrə bu sistemin bir-birinə maneçilik törətmədən, əksinə bir-birinə dəstək verərək işləməsini, məsələsini ortaya qoymalı lazımdır ki, bundan sonra da
hər hansı bir, nəinki podstansiyada, hər hansı bir istilik elektrik və digər elektrik stansiyalarında qəza baş verdikcə ölkədə bu problem yaşanmasın. Yaxşı, Ələşin, bu təklifləri indi siz təqdim eləyərsiniz, komissiyada baxılar və komissiyanın yekun rəyində öz əksini mütləq tapmalıdır. Daxili İşlər Naziri, mərzə eləyim. Hörmətli cənab prezident, hadisə olandan sonra dərhal sizin göstərişinizlə rəhbər tutaraq biz fövqəladə hallarda hansı hərəkətlər eləməliyik, dərhal göstəriş verdim və Daxili İşlər Nazirliyi digər qurumlarla bərabər asayişin qorunmasını, təhlükəsinin təmin edilməsi üçün əlavə tədbirlər işlədik, hazırladıq və həyata keçirməyə başladıq. Məruzə edirəm ki, bir təqribən 30 min nəfər adamın təxliyə olunmasında Fövqəladə Hallar Nazirliyi ilə birgə biz onların çıxarılmasını təmin elədik və eyni zamanda avtobusların evlərinə, o vətəndaşlarımızın aparılmasında da müşahidə, yol polisi onları müşahidə elədi. Hərəkətin təhlükəsizliyi ilə bağlı, hörmətli cənab prezident, mən dövlət yol polisi ilə bərabər postpatruluq xidmətinin 150 nəfər əməkdaşını da Bakı şəhərində bu işə cəlb elədik və normal hərəkətin təmini icra olundu. Bildirmək istəyirəm ki, bundan sonra dövlət əhəmiyyətli obyektlərin qorunması, diplomatik korpusun yerləşdiyi yerlərin qorunması da tərəfimizdən gücləndirildi və məruz edirəm ki, bu iki gündə elə bir ağır cinayət hadisəsi, yəni bu elektrik enerjisinin olmaması ilə bağlı baş verməyibdir. Bugün ölkəmizdə vəziyyət tam nəzarət altındadır. Bəzi təxribatı çağırışları olur, cənab prezident, onları da biz müəyyənləşdiririk, həmin adamları, onların da qanun çərçivəsində onlar haqqında tədbir görülməsi davam etdirilir. Bu qədər, cənab prezident. Naziri, xəstəxanalarda vəziyyət necə idi və bugün necədir? Mühtərəm cənab prezident, baş verən qəzadan sonra biz daimə bütün regionlarla əlaqə saxlandıq. Siz bilirsiniz ki, demək olar ki, bizim bütün rayonlarda yeni xəstəxanalar kimi ən müasir təchizat olunub, hər yerdə generator sistemləri qoşulub. Hər yerdə generatorlar işləyirdi, yəni tibb xidmətinin, tibb yardımının nə lazımdır rayonlarda, regionlarda tam həcmdə olunub. Bakı şəhərində də nazirliyin xidmətdaşları təkim olunmuşdu. Bakı şəhərində də ilk növbədə cərrahi, əməliyyat qrupları, reanimasiya və bu iki gün ərzində bu məsələ ilə bağlı bir dənə də ölüm hadisəsi olmamışdır. Təcili yardım işləyirdi tam gücü ilə. 2130 çağırışlar olub, onlardan 220 adam xəstəxanalara daxil olmuşdu, qospitalizasiya olmuşdu, tam həcmdə yardım göstərilmişdi. Metronun bağlı hər stansiyasının qabağına təcili yardım maşını təkim olunmuşdu və cəmi-cümi onların arasında 19 adam müraciət eləmişdi. O da gərginlikdən, əsəbdən onlara ilkin tibbi yardım göstərilmişdi. Cəmi 6 nəfər ümumiyyətlə o xəstə adamlar idi, xəstəxanalara qospitalizasiya olmuşdu. Yaxşı, Ələşin. Azərsu, mərzə eləyin, su təminatı ilə vəziyyət necədir? Qədərin cənab prezident, hadisə başından kimi biz ilk öncə mövcud nasos kanalları su və kanalizasiya nasos kanallarının su mənbələrinin su basmanın qarşısını almaq üçün vacib tədbirlər gördük və bu qurğuların heç birində heç bir problemlər olmadı. Və su enerji kəsiləndən sonra biz ilk öncə mövcud vəziyyəti qiymətləndirdik. Su anbarlarındakı ehtiyatlarımız, kanalizasiya nasos stansiyalarına aparan xətlərin təhliyə imkanları olan xətlər və həmin ərazilərə ilk öncə biz ehtiyat suların qənaətlə verilməsi rejimini müəyyənləşdirdik. Harada ki, nasos stansiyasına gərək yoxdur, öz axımlı rejimdə su verilə bilər. Eyni zamanda verilən suyun təhliyə imkanı var, tullantı sularının. Digər yerlərə isə suyun verilişi üçün biz su maşınlarını işə cəlb elədik. Fövqəladə Hallar Nazirliyindən, Bakışəhər İcra Hakimiyyətindən, Rayon İcra Hakimiyyətindən, Azərəftayol Dövlət Agentliyi və öz maşınlarımız eyni zamanda fərdi qayıt sahibkarlığına məşğul olan su maşınlarını bu işlərə cəlb elədik. Rayon İcra Hakimiyyətləri ilə birgə biz əhalinin o su, öz axımlı su verə bilmədiyimiz yerlərində əhalinin su təminatına məşğul olduq. Hal-hazırda
artıq suyun verilişi, mənbələrdən verilişi tam bərpa edilmişdir. Şəhərin 92-93 faizinə su veririk, ambarlar ehtiyatımız 45-50 faizdir. Sabah səhər saatlarına tam rejimə çıxacaq. Yaxşı, əyləş. Azərişıq, bölgələrdə enerji təchizatı ilə bağlı vəziyyət necədir? Cürtən cavab edir. Bugün hal-hazırda Bakı şəhər 100%, Bakı ətrafı 90%, regionlar 85-90% dəmin olunur. Eyni cürdə qeyd olunan ən mühüm obyektlər biz tərəfindən qərargah yaradıldı. Ən böyük fasilə o həyatı vacib obyektlərdə birinci açılmada nə qədər olmuş? Harasa 2 saat, 42 saat 50 dəqiqə. Dünənkində 30 dəqiqə. Yəni biraz tez biz başladıq. Birinci 100 meqavatı ki bizə verildi, Rusiyadan alınan şimal tərəfdən bir Abşeron xətti ilə verildi. O 100 meqavatı biz bütün xəstəxanalar, kanalizasiya su təchizatı sistemi, bütün həyatı vacib obyektlər, metro, havalimanı, havalimanının yanacaq doldurma, siz Yaqub müəllim dünən hamısı bunlar təmin olundu. Ona görə belə bir hal-hazırda da ki, vəziyyət belədir. Sağ ol. Bakı metropoliteni mövzu elin vəziyyət necədir? Ayın içində gəlin təhvəl sonra taşabəki kəsatda yarandı. Hərəkətdə olan 18 ədəd sərnişin qatarı dayandı. 9 ədəd stansiyalarda, 9 ədəd isə tanillərdə. Sərnişin qatarların, stansiyaların və tanillərin işıqları söndü. Eskalatorlar və travilatorlar, ventilasiya şaxtalar, əsaslı yerli və çirkab su xaric qurğularının nasosları dayandı. Təqribən saat yarımdan sonra əsaslı su xaric qurğularında suyun səviyyəsi qalxdı. Sahil, Nizami və Nəsimi stansiyalarda səviyyə kritik həddə çatmışdı. Aşağıdakı tədbirlər görüldü. Akkumulyatorlardan qidalanan qəza işıqları qoşuldu. Tanillərdə təhliyə əməliyyatları aparmaq üçün metropoliten işçilərindən, polis və fəvqəladə hallar naziri əməkdaşlarından ibarət qruplar təlimatlandıraraq tanillərə göndərildi. Stansiyalarda və tanillərdə dayanan qatarlardan sərnişinlərin təhliyə olundu birinci gün. Ümumilikdə 154 nəfər sərnişin çıxarıldı. Həsarət alan olmadı. Vəziyyətdən çıxmaq üçün Nizami və Nəsimi stansiyalardakı su xaric qurğularından su öz axını ilə nisbətən az debiti olan su xaric qurğularına istiqamətləndirmişdi. Saat 14:10-da yüksək gərginlik verildikdən sonra hətlərdəki qatarlar depoya çağırıldı. Saat 5:25-də isə təsdiq olunmuş qrafik üzrə qatarlar normal hərəkətə başladı. Ayın üçündə isə deməli saat 18:47-də təkrarən ki deməli elektrik enerjisi itmişdi. Deməli analoji fəsadlar yarandı və deməli bu səfər pik saatına deməli təsadüf olmağına görə 30 minə yaxın deməli bizim sərnişinlərdən təhliyə olunub. Bugün 4 iyul tarixində saat 13:10-da metropolitenin bütün həttləri və stansiyaları yenidən sərnişin daşıma fəaliyyəti başladı. Əyləş. Bakı Nəqliyyat Agentliyi, məruzə edəyim. Hörmətli Cənab Prezident, məlum hadisədən sonra Bakı şəhərində bütün qarajlar gecə radələrdə metropolitenin əlaqə saxlanıldıqdan sonra ehtiyatlı olaraq hazır vəziyyətə gətirilmişdir. Ümumilikdə yay aylarında Bakı şəhərində 1600 ədəd avtobus fəaliyyət göstərirsə, onun sayı 2100 ədədə qədər qaldırılmış. Bakı şəhərinin əsas nəqliyyat qovşaqları və giriş çıxışlarında mövcud nəqliyyat və metro stansiyalarının yaxınlığında ehtiyat avtobuslarla təmin olunur və əhalinin, sakinlərin rahatlığı üçün ödənişsiz, tapşırığınıza əsasən ödənişsiz fəaliyyət göstərməyə başlamışdılar. Eyni zamanda xablarda, nəqliyyat qovşaqlarında havanın isti olmasını nəzərə alaraq sərinləşdirici içkilər Bakı Nəqliyyat Agentliyi tərəfindən paylanılmışdır. Bundan başqa maarifləndirmə işlərində avtoradio və sosial şəbəkələrdə insanların yol kəsişmələrində bir-birinə duyarlı olması
məsələ qaldırmışdı və insanlarımız da bununla əlaqədar olaraq öz vətəndaşlıq borclarını da çox yüksək səviyyədə qeyd etdiyiniz kimi həyata keçirmişlər. Bu arada bildiyiniz kimi Nəqliyyat İnsektor İdarə Etmə Mərkəzində də svetoforlarla əlaqələr kəsilmiş, lakin işıqlar elektrik enerjisi bərpa olunduqdan sonra svetoforların yenidən fəaliyyəti çox qısa bir zamanda təmin edilmişdir. İşıq olmadığı zaman Dövlət Yol Polisi tərəfindən bütün kəsişmələr dəstək və köməli göstərilmişdir. Əlif, Fizika İnstitutunun direktoru, sizdə bir məlumat vermək üçün məsələ var? Bəli, mən qısaca verə bilərəm. Artıq komissiyanın tərkibi təyin olunmuşdur. Bizim birinci iclasımız olub, ikinci indi Yaqub mənim yanında olacaq sadiyyət. Ondan sonra biz sabah anlaşdırırıq, o yerinə gedək, orada bütün məsələri bir-bir baxaq. İlkin hansısa bir məlumat sizdə var? İlkin mən indi istəməzdim bunu deyim. İstəməzdim. Əlif. Buyurun. Mətərim cənab prezident, verdiyiniz sənəcəmin üçüncü bəndin icrası ilə bağlı mənim tərəfimdən baş vermiş qəza ilə bağlı cinayətçi qaldırılmış. Cinayətçi yanğın təhlükəsizlik qaydaları pozma, vəzifədən su istifadə etmə və səhlənkarlıq maddələri ilə qaldırılmışdır və Daxili İşlər və Fövqəladə Hallar Nazirliyinə birgə əmr imzalamaqla İstintaq əməliyyat qrupu yaradılmış və hal-hazırda İstintaq əməliyyat qrupu hadisə yerində təxirə salınmaz tədbirləri həyata keçirilir. Hadisə yerinə baxış keçirilmiş, müvafiq sənədlər götürülmüş və artıq baş vermiş səbəbin, hadisənin baş vermə səbəbləri ilə bağlı dindirmələrə başlanılmışdır. İlkin mənə verilən bugün iclasdan əvvəl verilən məlumata görə yəni həmin stansiyada generatorların gövdəsindəki hidrogen qazın soyudulması üçün normativ tələblərə əsasən suyun hərarəti 12 dərəcə olmalı olduğu halda ümumi soyutma sisteminin layihəyə uyğun yerinə yetirilməməsi nəticəsində 28,5 dərəcədə olmuşdur. Vaxtı ilə 1994-cü ildə müvafiq layihə işlənilmiş Mingəçevir su ambarın altından kanalın çəkilməsi nəzərdə tutulurdu. Həmin məsələ icra olunmamışdır. Və belə bir halda gərginlik azalmaqla cəryan baş vermiş cəryan transformatorlarının öz istismar müddəti başa vurmasına baxmayaraq, müntəzəm olaraq texniki istismar qaydaları uyğun təmir bərpa işləri aparılmamışdır. Halbuki hər il orada bərpa işləri aparılır, ancaq mütəxəssislərimiz həmin bərpa işlərinin yetərli olmaması ilə bağlı ilkin rəylərini verirlər. Belə ki, 28 sentyabr 2012-ci il tarixdə ildırım vurması nəticəsində zədələnmiş hava açarı müasir eleqaz tipli açarla əvəz olunsa da, onun mühafizə dövriyyəsindəki cəryan transformatoru yenisi ilə əvəz olunmamış və təmir işləri aparılmamışdır. Nəticədə cəryan transformatorunun gövdəsindəki yağın analizi aparılmamış, turşuluğu, nəmliyi, deşilmə gərginliyi və tangensi yoxlanılmamışdır. Bununla da qəza vaxtı cəryan transformatorunun izolyasiyası normadan aşağı olduğuna görə zədələnmişdir. Eyni zamanda Fövqəladə Hallar Nazirliyinin təqdim edilmiş son 3 ildə 6-dan artıq həm Azərenerji rəhbərinə, həm onun baş mühəndisinə yazılmış tələb nömrələrdə tələb olunurdu ki, həm yağ süzməsi orada mövcuddur. Eyni zamanda kabellərin oda davamlı izolyasiyası təmin olunmamış. Ümumiyyətlə, avtomatik yanğın, baş verən yanğın haqqında məlumatın verilməsi ilə bağlı sistem qurulmamış və 6 mazut çənin su ilə soyutma sistemi ümumiyyətlə quraşdırılmayıb. Dəfələrlə hər il bu məsələ qoyulur, 6 mazut çənində su ilə soyutma sistemi quraşdırılmayıb.
Bütün bunlar yani qəzaya başlığı vermişdi. Biz siz tamamilə düzgün sual verdiniz ki, nə səbəbə görə bir elektrostansiyada baş vermiş qəza nəticəsində bu lokallaşmır. Bütövlükdə bizim energetika sistemimiz çökür. Mütəxəssislərin fikri ondan ibarətdir ki, Azenerji tərəfindən relə mühafizə xidməti tam axıra qədər olunmuyor ölkə üzrə. Biz sizə əlavə mütəxəssislərin rəylərini aldıqdan sonra təqdim edəcəyik. Müvafiq istintaqa tədbirləri davam etdirilir və çox ciddi tədbirlərin görməsi təmin ediləcəkdir. Yaxşı, Əliyəşi. Sağ olun. Əlavə kimdəsə bir söz var. Beləliklə, komissiyanın növbəti iclaslarında bütün bu məsələlər geniş müzakirə olunmalıdır. Bir də demək istəyirəm ki, qəzanın səbəbləri araşdırılmalıdır. İndi ilkin məlumat var, amma yerə daha geniş məlumat əldə edilsin. Qəzanın səbəbləri vacib olsa da bundan daha önəmli məsələ qəza nəticəsində ümumi sistemin sıradan çıxmasıdır. Və bu çox ciddi bir faktdır və əlavə tədbirlər görülməlidir ki, gələcəkdə əgər hər hansı bir qəza baş verərsə, ümumi sistemə bunun təsiri olmasın. Yəni, qəza lokal xarakter daşısın. Bu hesab edirəm ki, komissiyanın işində əsas istiqamət olmalıdır. Tədbirlər planı hazırlanmalıdır. Tədbirlər planına bugün bu müşavirədə səsləndirilən fikirlər də salınmalıdır. O cümlədən beynəlxalq auditin cəlb edilməsi məsələsi hesab edirəm ki, bu çox vacibdir. Həm Mingəçevir elektrik stansiyasının tam təftişi və auditi aparılmalıdır. Eyni zamanda ölkəmizin bütün enerji sistemi beynəlxalq aparıcı bu sahədə peşəkarlıqla seçilən qurumlar tərəfindən təhlil aparılmalıdır və təkliflər verilməlidir. Və bu işlərdə günahı olan bütün insanlar müəyyən edilməlidir və onlar cəzalandırılmalıdır. Fürsətdən istifadə edərək bu vəziyyətdə bizə köməklik göstərən Rusiya və Gürcüstan tərəfinə öz təşəkkürümü bildirmək istəyirəm. Ki, belə bir vəziyyətdə onlar bizə köməklik göstərdilər və Azərbaycan bu ölkələrlə bildiyiniz kimi sıx əlaqələr saxlayır, bizim dostluq əlaqələrimiz var və hər hansı bir qəza baş verdikdə biz də köməklik göstəririk, onlar da köməklik göstərirlər. Bu hesabı deyirəm ki, çox önəmli faktordur və bir daha öz təşəkkürümü bildirmək istəyirəm. Və strateji obyektlərdə generatorların quraşdırılması məsələsinə də baxmaq lazımdır. İlk növbədə xəstəxanalarda və metroda. İndi Səhiyyə Naziri məruzə eləyir ki, bütün xəstəxanalarda generatorlar işləyib. Əyləşin, məndə olan məlumata görə bu həqiqətə uyğun deyil. Bəzi xəstəxanalarda generatorlar işləmir. Ya olmuyub, ya qoşulmuyub, ya da ki, işlək vəziyyətdə olmuyub. Ona görə siz gərək ciddi təftiş aparasınız. Bütün ölkə üzrə xəstəxanalarda generatorların mövcudluğu və onların işlək vəziyyətdə olması haqqında həm komissiya, həm də mənə məruzə etməlisiniz. O ki, qaldı metropolitenə, ümumiyyətcə bildiyimə görə metropolitendə generatorlar mövcud deyil. Bu da hesab edirəm ki, çox acınacaqlı faktdır. Tezliklə təkliflər verin ki, metroda, bütün stansiyalarda generatorlar olsun və hər hansı bir enerji ilə problem yarandıqda insanlar əziyyət çəkməsinlər. Belə, hesab edirəm ki, komissiya öz işini tezliklə yekunlaşdıracaq və təkliflər hazırlayıb mənə təqdim edəcək. Sağ olun.